Həmkəndlilərin alış-verişi yarımçıq qaldı. Astara rayon sakini psixotrop maddə satan zaman iş başında yaxalandı. Astara polisi rayonu Şahağacı kənd sakini Ezamin Feyruzadəni cinayət başında yaxalayıb. O, bir bükümdə çəkisi 0,2 gram psixotrop maddə olan metamfetamini satarkən saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı əlavə olaraq satış məqsədi ilə saxladığı 11 büküm metamfetamin aşkarlanıb. Davam edən əməliyyat tədbirləri nəticəsində müəyyən olunub ki, Ezamin Feyruzadə həmin psixotrop maddəni həmkəndlisi Həbib Muxtarovdan əldə edib. Əvvəllər məhkumluq həyatı yaşamış Həbib Muxtarov da polis əməkdaşları tərəfindən Şahağacı kəndi ərazisində saxlanılıb. Keçirilən baxış zamanı satış məqsədi ilə üzərində gəzdirdiyi 13 bükümdə metamfetamin olunan götürülüb, faktla bağlı araşdırma aparılır.